Aleykümselam ve rahmetullahi ve berekatuhum. Kardeşim, bugünkü günde bazı hurafi akidelerin sahibi, hususen de rafizilerle sufiler, bu meseleni şişirdiler elimsiz şekilde. İzah edirler ki, güya ki Ayşe radıyallahu anh'a Peygamber sallallahu aleyhi ve sellem'in defne olduğu otakta yaşayır ve namazı da hemen orada kılır. Bu qeyri-məşru olan və yaxud da danıq, dəlilsiz bu anlayışları səbəbindən fətva verirlər və yaxud icazə görürlər ki, məscidlərdə qəbir tikmək olar və yaxud da qəbir olan yerdə ibadət etmək olar. Bu bəhanə ilə o xurafi əqidələrini dəstəkləməyə çalışırlar. Amma qayıdıb sünnəyə baxsaq, gerçək mənada bu məsələnin həqiqətinə baxsaq, görərik ki, onların düşündüyü kimi, o xurafi əqidə sahiblərinin düşündüyü kimi deyil, bu məsələ tam başqa cürdür. Hətta bəzi əhli sünnənin əqidəsini daşıyan qardaşlar belə bu məsələdə sanki şübhəli bir durumda qalırlar, amma həqiqətdə belə deyil. Adicə baxsaq, İmam Əbu Davud rahimehullahın Sünnə kitabına İmam Əbu Davud rahimehullah Cəbir radiyallahu anhudan hədis gətirir, hədis rivayet eləyir. Hədisdə gəlir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem ata minmişdi və xurma bağında at büdrəyir, yıxılır və Peyğəmbər sallallahu aleyhi ve sellem ayağı çıxır. Cəbir radiyallahu anh deyir ki, biz, yəni Cəbir və başqa sahabələr Peyğəmbər sallallahu aleyhi ve sellemi ziyarət etmək üçün evinə gəldik. Peyğəmbər sallallahu aleyhi ve sellem Ayşə radiyallahu anhənin evində məşrəbə deyən məşrəbə və yaxud da məşrubə, hər ikisi də səhihdir rivayətlərə görə, məşrəbə deyən yerdə Peyğəmbər sallallahu aleyhi ve sellemin oturaraq təsbih etdiyini gördük. Və biz də Peyğəmbər sallallahu aleyhi ve sellem arxasında oturduq. Peyğəmbər sallallahu aleyhi ve sellem bizi danışdırmadı. Və biz çəkildik, getdik. Sonra bir də ziyarət etdik və Peyğəmbər sallallahu aleyhi ve sellemi namaz qılarkən gördük. Və biz də arxasında ona qoşulub namaz qıldıq. Peyğəmbər sallallahu aleyhi ve sellem əli ilə işarət etdi ki, oturun. Və biz də namazda oturduq. Sonra Peyğəmbər sallallahu aleyhi ve sellem namazdan sonra onlara deyir ki, imam oturla qıldısa oturla qılın. Farslar necə öz böyüklərini həddindən artıq şişirdib ucaldırlarsa siz elə etməyin. Bu hədisin xülasa mənasıdır. İndi burada əsas bu məsələyə aid olan kəlmə məşrəbə kəlməsidir. Məşrəbə kəlməsi hədisin şərhində, ərəb dilində kəlmələri izah edən kitabların hamısında icma şəkildə gəlib ki, məşrəbə müstəqil bir otağa deyirlər. Yəni bizim müasir bir dillə desək, evin salonu deməkdir. Yəni, yataq otağı deyil. İnsanların oturduğu, yatdığı otaqdan əlavə, ərəblərdə ona mülhaq da deyirlər. Salon, yəni gələn gedənləri qarşılamaq üçün aid olan bir yer. Buna məşrəbə deyirlər. Peyğəmbər s.ə.v. deməli, Ayşə radiyallahu anhənin məşrəbəsində idi. Deməli, bu onu göstərir ki, Ayşə radiyallahu anhənin evi bir otaq olmur, iki otaq olur. Biri salon olur insanları qarşılamaq üçün və biri də yataq otağı olur. Məlumdur ki, Peyğəmbər s.ə.v. ziyarətçiləri çox olurdu və Peyğəmbər s.ə.v. onları zövcəsinin yanında qarşılamırdı, kişiləri xüsusən də. Bu açıq-açıqar dəlildir. Həmçinin baxsaq, İmam Həkim rahiməhullahın Müstədrak ələs-Səhihin kitabına, Əl-Müstədrak ələs-Səhihin kitabına, orada rivayətdə gəlir Əl-Qasim ibn Muhammeddən deyir ki, radiyallahu anhu deyir ki, mən Peyğəmbər sallallahu aleyhi ve sellemin və Əbu Bakr radiyallahu anhunun və Umar ibn Xattab radiyallahu anhunun qəbrinə Ayşə radiyallahu anhunun otağından boylanıb baxırdım. Otağından boylanıb baxırdım. Deməli, buradan açıq-açıqar nə başa düşülür? Peyğəmbər sallallahu aleyhi ve sellemin dəfn olunduğu otaq başqa otaq olur, Ayşə radiyallahu anhunun sonra yaşadığı başqa bir otaq olur. Bu açıq-açıqardır. Və həmçinin baxsaq İmam Əhməd ibn Həmbəlin Musnəd kitabına. Orada Ayşə radiyallahu anhədən açıq-açıqa rivayət var, səhih rivayət var. Şeyx Şüeybül Arnavud,
Musnad'ı təhqiq eləyən hədisin səhih olduğunu deyir. Və orada gəlir ki, Ayşə radiyalarını hə deyir ki, o zaman ki, evimdə dəfn olunmuşdu Peyğəmbər s.ə.v və Əbu Bakır radiyalanhu, deyir, mən hicabımı çıxardaraq onları ziyarət edərdim, yəni o otağa girərdim. Çünki biri ərim idi, biri atam idi, deyir. Hər ikisi də məhrəmlər. Hicabımı çıxardaraq onların otağına girərdim. Deyir, o zaman ki, Ömər ibn Xattab da ora dəfn olundu, mən hicabıma bürünərək girərdim, deyir, Ömər ibn Xattabdan utanaraq. Mənası odur ki, girərdim, yəni orada yaşamırdı. Məlum odur ki, insan daima evinin içində hicaba bürünüb durmur. Bu, açıq-açıqar dəlildir ki, Ayşə radiyallahu anhə başqa bir otaqdaydı və Peyğəmbər s.ə.v-in və iki xəlifəsinin dəfn olunduğu yer başqa bir otaq idi. Və daha biri, həmçinin Musannaf ibn Əbi Şeybədə gəlir, Ramsə radiyallahu anhədən deyir ki, Peyğəmbər s.ə.v-in zövcəsi Ayşə radiyallahu anhəni ziyarət etdim və onu öz evində xəlvətdə ibadət etdiyini gördüm, duha namazı qıldı 8 rəkət. Öz evində və xəlvətdə. Yəni, həmin yerdə nə qəbir var idi, nə də bir başqa şey. Ayşə radiyallahu anhə orada xəlvətdə namaz qılardı. İmam İbn-i Sə'd rəhməhullah həmçinin 5-ci dəlildir. Bu da tabaqatda gətirir ki, Məlik İbn-i Ənəs rəhməhullah, Məlik İbn-i Ənəs əhl-i sünnənin 4 məzhəb imamlarından biridir, Mədinə alimlərindəndir, böyük Mədinənin 7 fəqihindən biridir. Və xüsusən də Peyğəmbər sallallahu aleyhi və sələm məscidinin imamı. İmam Məlik İbni Ənəs rahimahullah deyir ki, Ayşə radiyallahu ənhə evini iki qismə bölmüşdü. Bir qismində olurdu, bir qismində isə zövcəsi və iki xəlifəsi dəfn olunmuşdu. Bu açıq-açıqar qardaşlar bizlərə bəyan edir ki, bu dəlillər, Ayşə radiyallahu anhə Peyğəmbər sallallahu aleyhi və səlləmin və iki xəlifəsinin dəfn olunduğu otaqda yaşamayıb və orada qəbir olan yerdə namaz qılmayıb. Bunları bilmək lazımdır bütün qardaşlara ki, əqidələrindən məlum olsunlar ki, hər hansı bir şübhə atıldığı zaman şübhəyə qapanmasınlar. Allahu aləm və sallallahu aleyhi və səlləm və barik alə nəbinə.